是穷人什么？Özünüzü təqdim edin. Cəfərzadə ifadə İskəndər qızıdır. Probleminiz nədən ibarətdir? Mənim evimi Atabanka heç bir səlahiyyəti olmadan, Atabanka heç bir nəticəsi olmadan, heç bir aidiyyəti olmadan, heç bir məhkəmə sənədi olmadan quldur kimi İlqar Əliyevin başçılıq elədiyi Riyad Axrana, indi Alov Axrana adlanır. Gəlmiş Dəyanət Quliyev şəxsən Toğru Fərzəliyev mənim evimi gecə saat 2-də traktora verib getmiş və sonradan da demiş ki, icra hakimiyyəti söküb, ancaq İlqar Əliyevin göstərişi ilə, Dəyanət Quliyevin göstərişi ilə mənim evimi Toğru Fərzəliyev söküb gecə saat 2 radələrində. Mən yapın üzvüyəm. Mən ifadə tv.com saytının rəhbəriyəm, baş redaktoriyam. Mən ictimaiyyətə nəzarətin üzvüyəm. Mən vətəndaşam. Mən Ağdam rayonundan məcburi köçkünəm. Ermənilər mənim evimi belə sökməmişdi ki, bank erməni mənim evimi bugünkü gün o vəziyyətə qoydu seyir. Evinizi hansı səbəblə söktülər? Nə deyib söktülər? Heç bir səbəbdən. Mən evimdə yaşayıram, işə getmişəm, gəlmişəm ki, Atabank gəlib mənim evimi söküb gedib. Niyə söküb? Kimlərə söktürdülər? O gün Toğrul Fərzəliyevin, Dəyanət Quliyevin, İlqar Əliyevin, Riyad Axrananın rəisi olan də adını çevirib Alı Vaxrana eləyən bir vətən. Mən dövlətim üçün, vətənim üçün yaşamışam həmişə. Toğrul Fərzəliyev mənə deyir ki, get prezident aparatının qabağında özümü yandır. Mən vətəndaşam, özümü yandırmayacam. Prezidentimə müraciət eləyirəm. Səsimi çatıracam bütün dünyaya. Mən Ərdoğana da müraciət eləmişəm. Bu müraciətimdən çəkinməyəcəm. Atabank kimin olur olsun. Mənim dövlətimin prezidenti var, yəsi var. Mən azərbaycanlıyam. Mən ali təhsilliyəm. Mən baş redaktoram, jurnalist Toğrul Fərzəliyev kimi alçaqlar, Dəyanət kimi oğraçlar, cənab prezident, səsimə səs ver, Toğrul evimi uçurdu, fəta oğraç alçaqlar evimi uçurdu, bütün hər şeyimi mehvilədi, şərəfsiz Toğrul Fərzəliyev, Dəyanət Quliyev, Fazil Mehmetov, İlqar Əliyev oğraç, mən prezidenti qovmayım deyib mənim evimi uçurdu. Səbəb kimi nə göstərirlər? Mənim evimi bəyəniblər, özləri mənim səmək istəyir mənim evimi. Sizin banka borcunuz mu vardı? Mənim banka heç bir borcu, o evimin banka heç bir borcu, heç bir ayıqədi yoxdur. Məhkəmə sənətləri, bütün sənətlər mən ona yerləşmişəm. Evinizin sökülməsi ilə bağlı məhkəmə qərarı vardı? Xeyr, gecə 2-də məhkəmə qərar olur. İlqar Əliyev, İlqar Əliyev, kim sən sən? Şərəfsiz Toğrul! Hansı qurumlara? Alçaq Dəyanət! Sən alçaq cavab ver, oğraş! Alçaq, mənim evimə sənin aidiyyətin var idi! İki də traktor salıb mən işə gedirəm! Mən yasa gedirəm, sən mənim evimi sökürsən! Cənab prezidentə... Siz polisə şikayət etmişdiniz mi? Mən prokurda da şikayət edirəm prezidentə! Mən Ədliyyə Nazirinə də şikayət edirəm prezidentə! Mən bütün polis şöbəsinin reislərindən də prezidentə şikayət edirəm! Sizə dəymiş ziyan nə qədərdir? Məni bütün dünya, mən Ərdoğana da müraciət eləmişəm. Nə qədər əzilək bu dövlət, dayı cəmaha. Nə qədər bizim evlərimizi söksünlər. Çağırıram oğlunuzu. Bu yapın qırışqasını 40 ildir mən gəzdirirəm. Niyə gəzdirirəm, cənab prezident, niyə? Toğru gəlsin mənə desin, evimi söksün. Gəz özünü prezident aparatının qabağında yandır. Toğru kimi şərəfsiz, Dəyanət kimi alçaq. Sizcə bu adamlar kimlərə güvənirlər? Onlar güvənirlər İlqar Əliyevə, Fazil Məmmədova, bir də tibbi ekspertizanın rəisi.
Məhkəmə qərarını əzib keçən aferci bank. İstəyir ata bank olmur, ana bank olsun. Mən bugün çöldə qalmışam. Mənim üçün nə vətən var, nə dövlət var, mənim üçün aldığım bir nəfəsim var. Orada alsınlar bir dəfəlik. Ya da məni həbs eləsinlər, türmədə mənə bir kravat versinlər yadım. Qorxmuram heç kəsdən. Cənab prezident, qorxmuram heç kəsdən. Ölümə də hazıram. Mən ata banka subut eləyəcəm ki, sən ata bank yox, şərəfsiz banksan. Hansı qurumlara, hansı qurumlara şikayət etmişsiniz və nə cavab verirəm sizə? Mən şikayət eləmişəm. Mən Zakir Qaralovda bu dəqiqə çağırsa gedəsi deyiləm. İlqar Abbasovda çağırsa gedəsi. Sizə nə deyiblər? Bütün qurumlar hamısı Fazil Məmmədova işləyir. Fazil Məmmədov bank deyir ki, mən söhməmişəm. İcra hökumət deyir, mən söhməmişəm. Bələdiyyə deyir, mən söhməmişəm. Qardaşım, bəs gəldi cin söhdü mənim. Mənim evimi şahidlərim də var, görənlər də var, çəkənlər də var. İlqar Əliyevi Riyad Axran İndalov axran eləyib. Pullu quldur dəstəsi onun bunun evinə hücum elətdirirlər.